Tahirə xala, birinci paxlava yoxsa şəkər bura? Şəkər bura. Gözəl Tahirə xala. Şəkər bura pişirir. Yağdır, hə o? Hə. Niyə kənd yumurtası eləmirsən Tahirə xala? Kənd yumurtası tamı gəlir. Həm də xəmiri yığır. Bəh, bəh, bəh. Bu Hənifə xalamın əlinin işidir. Bu Tahirə xalanın. Tahirə xala bu işlə məşğuldur. Bu da mamamın. Bəh, bəh, İnşallah. Bəh. Mənim gör nə gözəl xalalarım var. Allah təala emlə toy, nişan qismət eləsin. Mənim gör. Sağ qalsaq onda bir şey edərik. İnşallah. O gün olsun Turalın toyunda Hənifə xala. Amin. Amin. Allah razı olsun. Və bu da bizim şəkər buralarımız. Artıq hazırdır. Bayramınız mübarək olsun.